Yaşıl donlu, günəş gülüşlü, sərçə baxışlı qız. Qorxma, uçma, sev məni. Səni sevəndən sonra Tanrıya daha çox inanmışam. Yaşamağın ən uçqarında dayanmışam. Ölüm indi mənə görə, sənin üçün yaşamamaqdır. Bir tutuquşu saxlanırdı, havaya əl eləyən heykəlin arxa tərəfində, 5 mərtəbəli evin 3-cü mərtəbəsində. Tutuquşu hər şeyi eşidirdi. Eşitdiyi sözləri gecənin bir vaxtı təkrar eləyirdi. Ərim evdə deyil gəl, arvadımdan bezmişəm, təkcə uşaqlara görə ilişib qalmışam. Bu səsə oyanan ərlə arvad, bir-birinə baxırdılar. Onlar nə özlərinə, nə də and içdikləri Allaha inanırdılar. Tutuquşunu uçurdular. Həqiqəti azadlığa buraxdılar. Ölənə qədər yalanla yaşadılar. Tutuquşu bir ağaca qonub, ərim evdə deyil gəl, arvadımdan bezmişəm, təkcə uşaqlar üçün ilişib qalmışam, nəğməsini oxuyurdu. Amma tutuquşu o mənzildəki balaca uşaqlar kimi ağlamırdı. Ağlaya bilmirdi. Tutuquşu hey oxuyurdu. Yoxluğun çətindir mənə, əzizim. Bəlkə qayıdasan, düşün dərindən. Bir məktub yazıram sənə, əzizim. Ayrılıq gününün ilk səhərindən. O evdə hələ də var ayaq izin. Otaqdan otağa aparır məni. Daraqda saçların, güzgüdə üzün. Mən necə bir yerə toplayım səni? Ümidim əriyir daha get-gedə. Qəlbimin küncünə qısılıb qalıb. Sənin ən sevdiyin köynəyimdə də saçının bir teli asılıb qalıb. Gözüm bir nöqtəyə baxır anbağın. Diqqət et, gör hardan hara gəlmisən. Ən uzun cümləyə sığmayan adam kiçik bir nöqtəyə sığa bilmisən. Gedənə ağlamaq qəribə işdi. Gülümsə gələndə, ağla gedəndə. Səndən də heç gözüm su içməmişdi. Bu qədər göz yaşı hardandı mənə?